Yine dadlı yemekler. Gürzə hazırlayın. Yine de dadlı da olacak. Gürzə mənə baxır, mən Gürzəyə baxıram. Sonda isə ən dadlısı sizin olacak. Bəs salam, qurtardı getdi. Birazdan. Deyir ki, ay Gülər, çox sağ ol, səndən bir dənədir. Saat 12-də. Xüsusi sponsor West Mətbəx və Məişət Avadanlıqları. Sponsor Azərdoz. Salam, dadlının tamaşaçıları. İnanıram ki, əhvalınız yaxşıdır. Bizim də əhvalımız yaxşıdır. Əhvalımızın daha da yaxşı olması üçün biz yenə də burada dadlı yeməklər pişirməliyik. Bunun üçün nə eləmək lazımdır? Güləri. Bax, bu mətbəxə dəvət eləmək lazımdır. Gülər hər cavabını verməlidir. Hər cavabını verəndən sonra gəlir burada, qəşəb bişirir, düşürür, gedir. Xuraman da yeyir. Deyir ki, ay Gülər, çox sağ ol, səndən bir dənədir. Xoş gördük Gülər. Çox sağ olun, Xuraman necə sən, nə var, nə yox, canın, görə, başın, evdə, nəvə necədir? Həmmi yaxşıdır, adı Səlimdir də nəvəli. Neçə yaşı var? 3-4 yaşı olacaqdır, 3 yaşda. Allah saxlasın, baxır bir işə. Baxır yani, və deyir, nənəm oradadır, televizyonda. Aha, nənəm mənim yanımdadır, Səlim. Bugün nənəm mənim yanımdadır, bir saatlik. İşi bitən kimi gələcək sənin yanına. Öpürəm buradan Səlim, bütün balaları öpürəm. Allah bütün balaları qorusun. Sizin balanızı biz onlar üçün yaşayırıq da. Bəli, elədir, valla. Övladı böyüdürsən, deyirsən ki, hər şeyi qurtardı Xuraman xanım. Amma daha demirsən ki. Sizə başınıza gəlsin inşallah. Allah sizi belə cavan nənələrdən, elə cavanlığınız belə qalsın və cavan nənə olasınız inşallah. Deməli, nənə olursan, fikirləşirsən ki, işte bu evləndirdim, qurtardım. Amma iş daha, bitmir. Yox, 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 Roma xanım. Daha da məsuliyyətli olursan, daha da başqa cür olursan. Aha. Amma inanırdım, mən fikirləşirdim vallahi evlənəndən sonra sondur, mən rahat olacağım, amma rahat olmaq olmur. Yeni-yeni şeylər çıxır, yeniləri əvəz olunur. O cür başqa cür idi. İndi onun balasını böyüdürsən, başlayırsan enerji ona verməyə, onunla oynamağa, onu gəzdirməyə, onun qayğısına qalmağa, böyüklər yaddan çıxır, balacanın qayğısına qalırsan. Ona görə deyiblər, deyir, devlətdə dəvə, övladdan əvə. Allah bütün balaları saxlasın. Allah. Amin. İnşallah amin. Biz də bir nənə olaq. İnşallah. Nəvə oynadaq. İnşallah. Nəvəmiz üçün dadlı-dadlı yeməklər pişirək. Bəli, Allah o günü sizə nəsib amin. Olsun inşallah. İndi bugün nəvəniz yanınızda deyil, evdədir. Xuraman bacınız yanında, yanındadır. Nə gözəl, nə gözəl. Nə hazırlayacaqsan mənim üçün, tamaşaçılarımız üçün. Gözləyirlər ki, Gülər bugün, nə bişirəcək? Xuraman əvvəl-əvvəl başlayacaq davə eləməyə, mübahisə eləmək ki, o budur, faşmam. Axırda yenə də həmişəki kimi o Gülərin bişirdiyi dadlı yeməkdən xoşu gəlib, bir ortaq məxrəcə gəlib, deyəcək ki, çox dadlıdır. Nə bişiririk dadlı? Bu günləri dadlıda biz gürzə eləyəcəyik. Amma gürzə, Xuraman xanım, hamı onu suda bişirir. Amma fərqli olaraq mən onu yağda qızardacam. Əla. Və onu toyuq əti ilə də eləmək olur, kimsə istəyirsə. Yox. Fərqli eləyir. Xahiş eləyirəm. Aha, mən sevmirəm gürzə ətlə. Bəli, yox, o qızartmada istəyənlər eləyə bilir. Amma mən isə belə çox xoşlayıram. Yəni ətin ətə görə onun dadı. Onu suda parda da bişirmək olur. Amma mən bunu seçmişəm. Yəni bundan qızartmasına. Əslində suda olmağı da yaxşıdır. Ha, bu soyuq ərəfələrə görə. İnşallah biz bir verilişdə gürcü xəngəli hazırlayarıq. Çox gözəl olur. İnşallah ki, onda bu qabaqda gələn verilişlərə dəvət eləyərsiniz. Onu da hazırlayarıq. İnşallah. Bir də salat hazırlayacağım. Göbələkli salat. Fərqli bir salat olacaq bu da. Bu da mənim özümə məxsus olan bir salatdır. Yenilikdir. Yenilikləri sizin efirdə eləyirəm. Yəni, ARB-nin efirində dadlı da dadlı salatlar və dadlı yeməklər. Əla. Birinci nədən başlayırıq? Birinci başlayırıq biz gürzədən başlayaq. Gürzədən. Çünki gürzənin büşkümək, xəmiri hazırdır. Artıq bizim efir vaxtımız az olduğuna görə bəzi şeyləri hazır vəziyyətdə burada qoyuruq. Deməli, xəmirə gedir yumurta, duz, şəkər, duru yağ.
və xəmiri yoğururuq. Normalda nə bərk, nə yumuşaq xəmir, normal şəkildə xəmir olur. Baxın, xəmirimiz hazırdır. Aha. Biz bunu yayacaq, un töküb yayacaq və mən baxın, bu dəmirlərlə, xüsusi dəmirlərlə kəsəcəm və gürcənin hükməyini buradan canlı-canlı bizi izləyən izləyicilərimizə də öyrətmək şərti ilə kameramanlarımız yaxına gətirərlər və bükmə qaydasını da buradan göstərərim. Olar mı? Gürcəni necə vəsf elədiyi mənə elə çəkərlər, belə çəkərlər, belə bükəcəyəm, elə eləyəcəyəm, içi nətin belə dolduracaq. Ay, aman! Bax, indi onu mənə canlı-canlı göstər. Canlı-canlı göstərirəm. Bunları qoyuruq qırağa. Deməli, gözəl xanımlar, evdə məsələn maskura ilə, stəkan ağzı ilə kəsirik. Amma sən demə, satışda belə bir dəmirdən, bax, rahat şəkildə görürsünüz, belə formalar var. Yəni, getdikcə böyüyür. Bəli, ala bilərsiniz. Ticarət mərkəzlərində ala bilərlər. Xüsusi ticarət mərkəzlərində. Bu da belə. Bu ilə gürzəni kəsəcəyik də. Bəli, bəli. Amma gürzəmiz qızardılmış gürcə olacaq. Necə ki, qızardılmış düşbərə, qızardılmış gürcü xəngəli. Eləcə də gürzənin qızardılmışı. Amma məsələn, indi evdə eləyirsinizsə, bir pay eləyin sulu gürcə, bir azın qızardın. Çünki sulu daha yaxşıdır, onun suyu, belə deyim. Kim necə ürək istəyirsə, elə də eləmək olur. Yəni, soyuq dəymənin qarşısına alacaq. Bir sudur. Ona görə, heç xəmir xörəklərini hazırlamaqla aram yoxdur. İnanıram ki, day bundan sonra çətin olar. Yəni, sevmirəm. Əlimdən xəmir yoğurmaq gəlmir, mənim. Görsən, necə səmimi insanım, etiraf edirəm. Demirəm ki, ay, mən onu bacaram, amma bu işə mən qol qoymuram. Yox, xəmir mənim əlimdə gəlmir. Biskivitdir, kekslardır, tort... Eləyə bilirsiniz, amma... 2x2. Amma bax, belə xəmir açmaq mənli deyil. Bu, açmaq da asandır. Yəni, rahat şəkildə biz bunu açırıq. Gürcə Bakı yeməkdir, düzdür? Bəli, bəli, Bakillərindir. Bakillər çox eləyir. İndi artıq hamı eləyir, hamıya çevrilib bu. Ənəli şəkil olur. Amma ki, Qaxdı, Balakəndi, Zakataladı, orada girs kimi təqdim olunur. Yəni, özdə onların məxsusi, özlərinə məxsus ləhcələri var. Məsəl üçün gedirsən, tutaq ki, evlərinə qonaq gedirsən və yaxud da hər hansı bir məkana gedirsən ki, yemək yeməyə deyirsən ki, məsələn, orada girs var, deyirlər, hə, var. Nə girs var? Belə deyirlər, demirlər, ətli girs, ətli, məsələn, göy ətli girs, deyirlər, ətin girsi, ətin, pendirin girsi, göy ətinin girsi, hə, bax, belə deyirlər, ətin girsi, bax, belə. Mən keçən illəri Şəkidə oldum, gəzdim çoxlu oranı, inanın, yedim. Yedim və şəkilim də var. Piti ilə. Deməli, Nigar bilir ki, mənim ən çox sevdiyimdir piti. Orada yedim və orada yediyim anda da şəkilimi çəkib İnstagrama qoymuşdu. Ki, baxın, mən piti deyirdim və şəkini çox sevirəm mən. Həqiqətən də var. Bizim Azərbaycanın o cuşəsi olmasın ki, Xuraman xanım gözəl olmasın. Hər təbiəti gözəldir Azərbaycanımızın. Xüsusilə də hər bölgənin özünə məxsus yeməkləri var deyə. Məsəl üçün, hansısa bir bölgəyə gedirsən, tutaq ki. Deyirsən, yeməyə nə var? Tutaq ki, getmirsən hər hansı bir bölgəyə. Cənub bölgəsinə. Məsəl üçün, deyirsən, məsələn, yeməyə nə var? Deyir ki, kebablar var. Bu tikə kebab var, bastırma var, antrikot var, lülə var, toyuq kebabı var, çolpa var, setqada çolpa var, qızartma. Deyirsən, yox, onları bildik. Sizin özünüzə. Amma özünüzə məxsus nə var? Bax, o maraqlıdır. Məsələn, adını sözsüz ki, çəkməyəcəyəm. Bir məkan var, elə Bakıdadır, yerləşir. Həmin o məkanda gedirsən, restorandır, deməli. Gülər xanım, yazılıb ki, tutaq ki, Gəncə mətbəxi, Şəki mətbəxi və yaxud da Cənub mətbəxi, Bakı mətbəxi. Gedirsən, indi bir neçə dəfə belə ailəvi getdik, dedik ki, girək bir Bakı mətbəxinə, görək orada nə təqdim olur. Yox, əstafıla, birinci Gəncə mətbəxinə getdik gedəndə, dedik ki, nə var fərqli, dedik ki, yenə də tikədir, danadır, bastırmadır, fotoqəb, deyir, yox, bunun axı üzərində, qapının üzərində yazılıb ki, Gəncə mətbəxi.
Gəncəyə məxsus olan nə var? Nə var? Doğadan var? Bəli, doğadan. Və yaxud da şirniyyat süfrəsinə siz gəncə paxlavasını verəcəksiniz? Və yaxud da gəncəllərə məxsus indi hər hansı bir möhtəşəm bir yemək təqmi? Dedi, yox, elə filan filan. Nə isə? İkinci dəfə yenə getdi ora. Dedi, bu dəfə gedək Bakı mətbəxi yazılana. Eyni məkan da, ha, sadəcə bəli, kabinetlərin üzərində yazılıb. Girdik, dedi, məsələn, qutab var, düşbərə var, Bakı gürzəsi var. Dedi, yox, kababdır, bastırmalı. Deyirəm ki, ürəyimdə, da indi adam istəmir də orada, məsələn, qulluq göstərən insanlara nəsə desin. Deyirəm, dayı, bunu onda niyə yazırsınız ora ki, filan, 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 filan mətbəx? Bu insan da gəlir bura ki, məsəl üçün, bugün mənim ürəyimə düşüb ləvəngi. Mən gedirəm ora cənub mətbəxində ləvəngi yeməyə də. Bəli, da, eyni kabab, eyni filansa, onda niyə inirəm ki mən ona? Yox, yox. Onu düz deyirsiniz, bəzi yerlər ora adamlar gəlsin deyə elə şeylərdən istifadə edir, amma yanlışdır. Ən azından bizim özümüzə, mətbəximizə olan hörmətimizi itirirsiniz. Mütləq, əgər restoranın adına olan, bəli, yəni ki, ora gələnlər, ora getmə, ora nəyə gedirsən, ora gedəcəksən yenə də eyni şeylərdir. Yox. Amma maşallah, restoranlarımız var ki, öz milli xörəklərimiz təqdim olunur. Ovətlərindən təqdim olunur, quş ətlərindən təqdim olunur. Yəni, belə məkanlarımız da var, hansı ki, çox sevilir müştərilər tərəfindən də. Nə ölçürsən, ay Güləxan? Mən istədim ki, görüm böyüyü balacamı. Baxıram və bunu seçirəm. Çünki çox lazım deyil. Bir dənəsi olay, elə bir dənəsini işləyəsən. Maşallah, çoxdur, çeşidin orada. Ya, elə eləyirəm ki. Qalmışsan seçim arasında. Bəli. Deməli, bir dəfə bu gürcə, nə deyəsə, yeməkdən oradan cavab verəcəm. Getmişik bir Nardaranlıların ailəsidir, Nardaran kəndinin. Deməli, gürcə pişirib xanım. Qəşəb Bakı gürcəsi. Gülər xanım, səndən naxoş deyil, səndən yaxşı olmasın, belə deyilik də. Büküb gürcəni, gətirib qoyub süfrəyə. Üstünə də belə yağı maskura ilə də belə əlavə eləyib. Sonra sarımsaq qatıq da var, ardı qatıq da var idi. Mən düzdür o qatıqla yemək sevmirəm gürzəni. Onda bilirəm ki, yeməyin dadı dəyişir. Amma o gürzə, o kərə yağı ilə ilahi necə hazırlanmışdı? Super bir, super. İndi inanıram ki, ondan da superini Gülər burada bizim üçün hazırlayacaq. Amma bu qızartmadır da, mən süzmə həngəliymişdim. Süzmə də olardı, amma biz bu günləri fərqli olsun deyə. Bunun əti nə olmalıdır, qoyun əti yoxsa dana əti? Qoyun əti, dana əti kim nə yiyə bilirsə ondan olsun. Yəni, elə olmalıdır. Amma mən düşünürəm ki, dana ətinin gözünə istənilən bax belə bir, əgər biz gürcə hazırlıqsa, xəngəl hazırlıqsa, dana ətin gözünə qoyun quyruğu qatmaq mütləq, daha möhtəşəmdir. Mütləqdir. Onda dadı mükəmməl olur da. Burada bazarlığı mən eləmədiyimə görə fərqli gəlir və yəni belə eləməliyəm. İnşallah ki, gələn verilişdə bəzi şeyləri mən qeyd edirəm. Alınan ətimizə bax. Aha, ətimiz gözəl ətdir, super ətdir. Əti, dana deyil, dana. Bəli, dana əti. Yağlı deyirsinizsə, gərək əlavə quyruq dalına. Amma bu elə orada pişəcəksə... Artıq mən valla danışıram, fikrim gedib o gürzənin yanına, onu necə yemək filan. Gülər artıq yayıb da, kəsib də, indi ətini də doldurur. Qalıb bunu nəyə, bükməyi? Bəli. Bir də qızartmağı? Bəli. Xurama xanım, bu göstərsələr daha yaxşı olar. Baxız, biz bunu... Mən bükə bilmirəm. Bilmirsiniz? Yox, yox, yox. Doğrudan. Hə, iki dənə qulaq kimi. Baxın. Yox, mənim üçün o çətirli. Siz... Bir dəqiqə, bax, sən onu bir də büyük zəhmət olmasan. Baxın. Aha, mənə ver. Göstər. İndi mən göstərəcəm. Bax, bax. Belə formada. Baxın, bu hər bir yerdən qulaqdır. Bax, belə elədik. Aha, belə. Bunu qoyuruq bunun üstünə. Bunu da gətiririk bu qırağa. Sıxdıq mı? Sonra bax, belə eləyirik bu tərəfə. Bir ucunu gətirib bu biri tərəfə, bir ucunu bura, bir ucunu bura. Bax, hər istiqamətə əyirsən, o tərəfdən xəmiri tutursan və sonda bizim... İnanın mənə, mən yayda, Zakatalada, demirəm, xanım getdi orada bir haradasa bir sadı 250 dənə gürcə bükdü. O 250 dənə, hamısına da baxdım, ha, diqqətlə, məndə alınmadı bükmək. Amma elə bilmədiniz. Hə,
Ama yanımda çok kalsanız belə örgədərəm. Çünkü çok insanlara mən bunu örgədirəm. Davam da eləyirəm. Çok rahat bükürsən Gülər xanım. Çok rahat. Hələ indi sən yavaş bükürsən. Bir dənə testiz elə baxım görüm. Testiz. Tutaq ki, gəlib çalışdığın məkana müştəri. Deyir ki, 10 dəqiqə gürzə hazır olmalıdır. Gülər necə eləyəcək onu? Bizim artıq gürzələrimiz hazırdır. Bir dənə indi gəlib müştərilər hamısı yiyib qutarıb. Qutarıbsa da bir-birinin haqqında biz məşğul oluruq. Bu bizim gürzəmiz. Aha. Sırazı bükülür. Mən nəsə bu tavaya yağ falan atım. Bax, ona yox. Onu qoyacaq. Qaynamağa. Yəni dərin dərin olmalıdır. Bəli, bol yağda qızarmalıdır. Oy, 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 oy. Xəmiri də nə gözəl yup-yumur açmışsan. Mən niyə təəccüblənirəm? Nəyə görə təəccüblənirəm? Siz ki onu evinizdə görmüşsüz, yəni ən azından. Yox, ona görə yox, yəni işini sevən bir insansan. Peşəkarsan, yəni təcrübələnəsi burada bir şey yoxdur, ona görə deyirəm. Hə, mən durum indi o xəmri açardım, belə bükərdim, təcrübli gələrdi. Çünki mən xəmri yenə edirəm, xəmirlə işləməyi heç sevmirəm. Bəzən olur ki, əl üz yapışarsa, ona vurmaq lazımdır. Ona vuranda heç bir problemi olmur. Yəni, biz bundan da böyük eləyə bilərik bunu. Hətta balaca da eləmək olur. Balaca daha yaxşıdır. Bu boyda olmağı. Amma böyük olanda yəni ət çox qoyulur, amma bu normaldır da. Türk mətbəxində də bax belə gürzə formada bükülən və yaxud da mantı deyirlər. Mantı, onlar başqa bir şey. Kayseri mantısı. Xırda, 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 necə bükürlər xanımlar onu, ilahi. Ona göz nuru lazımdır, göz nuru lazımdır. Bax, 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 balaca, balaca, bükürlər qoyurlar, bükürlər qoyurlar. Nə qədər. Eləyirlər, çox eləyirlər. Belə işə kömək lazımdır. Gövsələri çoxdur. Yəni, işdə olur. Bu iş tək adam üçün deyil. Yox, işdə biz olur ki, bir-birimizə kömək eləyirik. Amma iş elədir ki, olmayanda bəzən olur ki, elə mən özüm tək deyirəm. Yəni, heç bir problem olmur mənə bunu eləmək. Bir saatin içəsini bükərsən? Nə bilim, valla. Bir dörsüz sakitçili olur. Öz aləmimdə, fikrim orada. Gülər gedir öz aləminə. Beynində yeməklər fikirləşə, yeni ixtiralar. Deyirəm ki, bunu elədim. Onda baxıram, görürəm ki, ay Allah, neçə dənə yaymışam, eləmişam, postlamaq lazımdır. Postlamaq yəni? Yəni, hissə-hissə, 8 dənə, 7 dənə, bax belə, vakum paketlərinə qoyuruq. Sonra qoyuruq, bizim xüsusi xaladeniklərimiz var. Onlar saxlayır ki, bu nə yumuşalmasın, nə də ki, bir-birinə yapışmasın. Əla. Hələ bir salatımız da var bizim. Bizim bir salatımız da var. Salatımız da göbələk salatıdır. İncimə bir söz deyəcəm. Bəli. Yəni, mən... Gürzəni qoyub o salatdan yəndə öyləm. Yəni, bugün incimərsən, yəqin ki, o hazırlanan salatdan yeməsəm. Yəni, gürzəni görüb də mən o salatı yeyim, yox. Ağzımın dadını dəyişmək istəməyəcəm bugün. Ancaq gürzə. Vəssalam, qutardı, getdi. Yeyin, nuş olsun. Amma o salatımız da çox dadlı, maraqlı bir dad fərqi var onda da. İnanın, çox gözəldir. Mən inanıram ki, indi mən bax burada belə deyim də, bir bəhbətlə bu gürzəni təqdim edirəm, yəni yeməyi xoşlayan bir insan kimi. İnanıram ki, bir çox insanlar onu sevirlər. Xəmir xörəklərini, xüsusilə tərkibində ət varsa, çox insan sevir onu. Çox, həddindən artıq. Yəni, xəmir, ətin qarışığı hər zaman sevilib də, düşbərədir, qutabdır. Bunlar hər zaman qəbul olunur insanlar tərəfindən. Yadıma düşür, qabaq düşbərə pişirəndə mütləq yanında qutab da olmalıydı. Həmin günü düşbərə pişirilirdisə, yanında mütləq şəkildə, yəni bakıllarda adətə görə, yanında mütləq də sulu xörək kimi düşbərə, quru da qutab təqdim olunurdu. Bakının elədiyi... Nostalji hisslər. Bəli, bəli, bəli. Mən də Əmircana bibimgilə gedəndə, bibim bizə düşbərə qutab çox eləyərdi. Tamımız yığılardıq onun qoxunasına. Yığılardıq başına, deyərdi, kömək eləyirsiniz, düşbərəni çox xırda eləyəcəksiniz, böyük eləyəcəksiniz, eləməyin. Bir qaşığa bir 14 dənə. 14, 15, 20 daha doğrusu. Bizim iş yerində də elədi, biz orada çox xırda bükürük. Valla, inanın, bax, çox xırda-xırda. Ora xüsusi yeyənlər gəlir. Deyə xırda olsun, hə, düşbərə? Biz onu elə...
menuda elə eləmişəm. Hə, elə təqdim eləmişəm. Elə təqdim eləmişəm. Yəni, böyük heç bir şey yoxdur orada. Ha. Amma sözün düzün deyim, mən iri xoşduram düşbərəni. Hə, insanlar var. Eybi yox, bir qaşığa 3-4-ü yerləşsin, amma iri olsun, iri. Aha. Çünki yəndə hiss eləmək istəyirəm ki, məsələn, ağzımda o düşbərəni, bəli. Hə, çeynirəm, düşbərəni hiss eləmək var, elə insanlar da var, elə də var ki, İsti laf xırda istəyir. Hə, ay, Gülər xanım, bəli. İsti düşbərə, qəşək, quru nanəsi. Hə. Onun sarımsaqlı bir turşusu, bəh. Canıbın. Qəşəng turşuları var. Vaxt aparan işdir deyə. Bəli. Hə, vaxt aparan işdir deyə. Xanımların çoxusu düşbərə bükmürlər. Bəli, yəni, içi, mən olsa bacarmıram, bacarsam da eləmərəm. Çünki səbrim yoxdur elə işlərə. Amma xırda işi olduğu üçün. İndi amma belə deyilmiş, şükürlər olsun. Xanımlar var ki, sifarişlər götürürlər. Gürzəni yavaş-yavaş bükürük. Bu arada deyim ki, reklamlar var. Reklamlara baxıb qayıdırıq. Keyfiyyətli ət çəkən, blender, taba və qazan dəsti, qaşıq dəsti, toz soğuran keyfiyyəti uzaqda axtarmağa gərək yoxdur. Heç bir yerə getməyə də gərək yoxdur. Çünki Best Mətbəx və Məişət Avadanlıqları bir zənglə düz sizin qapınıza gəlir. Fərq etmir, bütün Azərbaycanda xidmətinizdədir. Ev üçün istənilən növ mətbəx və məişət avadanlıqları yalnız və yalnız Vestdə. Telefon 928. Verilişimizin sponsoru Azərduz. Bildiyiniz kimi, bəzi bölgələrdə insanlar yol çatışmazlığından əziyyət çəkirlər və bu da insanlarda müxtəlif növ xəstəliklər yarada bilər. Xüsusilə də zob xəstəliyi. Ona görə də hər gün qidalarınızda mütləq şəkildə Azərduzdan istifadə edin. Azərduz, sağlam nəsillər üçün. Reklamlardan qayıtdıq dadlı mətbəximizə. Hörmətli tamaşaçılar, xatırladım ki, biz bugün burada Gülərlə bərabər gürzə hazırlayıq. Bakı mətbəxinə aid olan gürzə, xəmir xörəyi, tərkibi ətli, artıq bükmüşü, xəmir adi qaydada yoğrulur, yayılır, kəsilir və bax, içərisində ət qoyulub, bükülür. Bəzən onun ağzı şəkər bura kimi də bükmək olar, amma gürzənin əsli vidik elədir, Xuramlı xanım. Bu qədimdən belədir, belə bükülür, belə də davam edirik, amma dadı da fərqli olacaq. Yəni, biz bunu suda ya parda eləyirdik, amma bu günləri qızardacaq, üzərinə sumaq səpib yiyəcək. Bax belə. Sumaq da onu... Yağımızın qızmağını gözləyirəm. Düşməzəli. Hə, düşməzəli. İçinə sumaq da elə biraz vurmuşam. Birini ataq görə yağımız nə dərəcədə hələ isti olur. Hələ yox, tam olmayıb. Biraz yəni, yağ belə eləməlidir də. Şaq, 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 şaq. Bu arada da deyim, salatımızı... Fərqli eləyəcək, yağda qızardırır, yəni çox cüzdür. Salatı yağda qızardırır? Yox, göbələkləri bir az qızardacaq burada, aha. Duz vuracaq, istiyot vuracaq. Sonra Xurama xan var. Xurama xan, bir istiyot sevmirəm, yenə də deyil. Mətbəxin gözəlliyi dadı salatımızın istiyotu, duzu olmalıdır. Hanı bunun sarı kökü? Sarı kökü. Hanı bunun istiyotu, tamaşada deyil. Deməli, salatımızı necə eləyəcəyik? Necə eləyəcəyik? Tavada çox az. Lap belə məlumələr kimi danışır. Bir dənə çubuğun çatır. Aha. Deməli... Hara qoydun, izah elədə. Tavaya. Şagirdinəm tələbənə. Şərit olsaydı, eləyərdim. Aha. Deməli, tavaya biraz... Bəli. Çox az duru yağ atırıq. İnanın ki, ən dəcəl şagirdim mən olardım. Aha. Göbələklər tökürük və başlayırıq orada qızartmağa. Yəni, çox az yağına, yəni yağ olmamalıdır ki, çünki yağ lazım deyil də burada. Onu sonra da biberlərimizi biraz orada öldürdükdən sonra, yəni bir yerdə öldürdük deyəndə, yəni bişmir də, tam da bişmir. Sotey halına, müasir dinləndisə, sotey halına. Qabaq deyirdik ki, soğanı elə qor ki, ölsün, biberi pomidoru öldür. İndi müasir, hər şey müasirləşir. Eləmək lazımdır. Sotey halına gətir, yəni alaçı, vitamini canında qalsın. Az eləyirik, sonra yığırıq qaba hamısını, pomidoru eləm, pomidoru çiçik. Yəni, ona əlavə eləyəcək. Toyğun döşəti artıq hazır, bir də qoz əlavə eləyəcək. Bu arada deyim, kökləri də doğrayıb nazik, elə bir yerdə qovurmaq lazımdır. İndi biz bunun xodunu azaldaq biraz. Azald, azald. Sən mənim canım, yağ sıçrayar üzümüzə, başımıza. Aha. Sonra
Siz korkursunuz. Sonra gel Səlimə cavab ver. Xurama xanba belə edirlər əzizim, canım mənim. Bilmirəm də, öyrət. Bax belə, sən ondan qoxduqca yağ sənin üstübə sıçrayacaq. Ona görə qoxmamaq lazımdır. Yağdan elə danışdı, bir canlıdır. Bəli, elədir. Yemək də var da, yeməyin də dili var danışır. Valla, bu indi cansızdır. Sən onu bişirirsən, yeni elə bir can verirsən ona. Dad verirsənsə canlandırırsan onu. Çiğ əti yiyəndə dadı olur, cansız məncın sayılır. Amma onu dadlandırandan sonra elə bir yeni həyat verirsən. Onu kimsə də yiyir, bəh-bəh. Sənə deyir, bu nə gözəldir, bu nə gözəl yeməkdir. Çox xoş oldu mənə. Deməli, Gülər xan, indi sən bişirirsən bu gürzəni. Mən həmişə axı özümdən, yaxınlarımdan, doğmalarımdan stat gətirəm də. Nə ki, filan kəs var, yox. Bizim bir yaxın qonşumuz var. Adı da ailəvi, yəni belə deyim də, dostluq elədiyiniz qonşulardır. Həyat yoldaşının adı Rövşəndir, xanımın adı isə Zeynfira xanımdır. Bəli. Həyat yoldaşı Rövşən, yerin məlum, ölür gürzədən ötürü. Yəni bir oturma, bir əllisini yer durar yəni. Ay maşallah, ay maşallah. İndi bu dəqiqə əgər o görürsə, biz burada gürzəni hazırlayırıq. Bu oradan deyir ki, ay qonşu, ondan bir onunu heç olmasa paket elə gətir. Yox, əsla yox. Gürzə qonaqlığına ayrıca özümüz gedərik. Amma superdir. Ay, ay, aa. Deməli, mən elə bilirəm ki, valla, elə bilirəm ki, bu düşbərənin qızardılmış, xəngənin qızardılmışı var. Onu əvvəl suda bişirirlər, sonra atırlar onu qızardırlar. Yox, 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 dəhçi suda. Bu bol yağda pişməlidir. Bol yağda, bax, bu dünə qızardırmalı. Pıq, qapıq. Səs bu deyil. Bax, təbii səs. Təbii səs. Ona bax. Elə bir bulaq şırıltısıdır. Elə bir ki, getirsə hansısa bir dağda şəlalə axır. Ona bax. Ay, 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 ay. Bundan gözəl səs var. Bax, yeməyin də elə gözəlliyi burada. Əti də çiğ qoymuşum, onsuz da isti yağın içərisində o pişəcək. Bəh, bəh, bəh. Bizim menizerimiz də aşbazdır burada, dəhşətdir. Burada komanda deyilsə, axırda operatorlarımızı da biz aşbaz eləyəcəyik. Belə baxa-baxa dadlıya. Yollar yeməyə yaxşıdırlar. Dadlıya, dadlıya baxa-baxa dadlıda örgənəcəklər. Oy, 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 ay Xatirə xanım, ay Xatirə xanım, buna bax, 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 biz buna qabartma tozlu solda vurmamışıq. Necə belə bax, bax. Xəmir çünki yağla, yumurta ilə olanda. Atında onlardan? Atacam, qobları çıxardım. Niyə? İkisi bir yerə, bu soyudacaq deməli yağı, onlar soyuqdurlar. Sonra bunlar geri qalacaqlar, yaxşı alınmayacaq. Ona görə eyni vaxtda atıb, eyni vaxtda götürmək lazımdır. Bunu da bugün öyrəndim. Əla. Bəli, Xurama xanım, fikirləşin. Nə fikirləşin? Bəlkə də bizim izləyicilərimiz bilmirlər bunu. 10 dənə atırsan, yağ onu başlayır isitməyə, qızartmağa. Sən o pişməmiş əlavə edirsən soyuq bir şey yağda. O istədiyi nəticəni ala bilmirsən. Ona görə mütləq, mütləq belə eləmək lazımdır. Pişdə olar, pişdə. Çox yandırmaq da lazımdır, elə bunu. Ay, bilirsiniz nəyə bənzədi? O krivetqalar olur, kral krivetqalar. Bəli. Onu o sosda eləyirlər, bolca yağda qızardırlar, ona bənzədi. Buna yaxşı hazırlamaq olar. Keçubla, siraça ilə, bax, onlarla hazır, yox, hazırlayırsan sos, bir qəşəng, acılı zaxtı, acılı sevənlər üçün. Krivetka ilə, gürzə ilə? Gürzə ilə, istəsən eləyə bilərsən. Sonra bizim iş yerində bunu xüsusi sos hazırlayırıq, demək, feyxuadan. Feyxuadan? Bəli, bəli. Gürzəyə? Bəli, çox tuşməzə, çox gözəl. Mən sizdən daha nələr işitəcəm. Bəli, bəli. Çox gözəl bir sosdur. O nədir ki, feyxuadan? Onu bundan yiyərsən, bax, orada ona xüsusi soslar vurulur. Sirdir bu, restoranın sirridir. Bəli, o restoranın sirridir, bəli. Amma feyxuadan hazırlanır. Bəli, feyxuadan hazırlanır. Maraqlıdır. Mənim özümə məxsus feyxuanın eləncinə hazırladığım biri var. Məsələn, mənə doğrudan maraqlıdır ki, gürüzə hara, feyxua hara. Feyxua, bax,
ona xüsusi... Feyxuanın faydasını bilirəm. Dəmirlə boldur, xüsusilə zob xəstəliyi olanlar, yəni çox istifadə etməlidir dəmirlə zəngini. Amma ki, yəni onun gürcəyə nə adiyyəti var? Gürcəyə, ondan xüsusi elə bir dad verir ki, Flaman xanım, onu batırıb ona yiyəndə ləzzət edir adama. Gələrik sizin çalışdığınız məkana. Görək orada bu gürcə ilə feyxuanı necə uzlaşdırmışsınız? Necə mix eləmişsiniz ki, deyirsiniz datlıdır, yəni feyxuadan gürcə yani ve feyxuası olsun. İnanın, elə bir yeməklər var ki, qeyri-adi soslar var ki, onu yiyəndən sonra deyirsən ki, bu nədən hazırlanır. Gəl belə eləyək, istəyirsən salatın göbələyini qızardaq yavaş-yavaş, vaxtımız getməsin. Onsuz da tez hazırlanacaq da, düzdür. Yavaş barıtını çox elədin. Mən kömək eləyim də yaxsın. Mən kömək eləyim, mən kömək eləyim. Bunun barıtı çox olur. O deyir ki, o deyir ki, mənə xuramanın barmaqları dəyilsin. Barmaqlar lazımdır, yan biraz lazım olsun. Yavaş yandırar sözü. Göbələyi qızardırıb, biberi azca qızardırıb. Bu salat üçün, yəni ki, indi salatın ingredientlərinə keçid aldıq ki, vaxt getməsin. Bəli. Bu belə olacaq, indi göbələyi qızardacağım. Baxın, görürsünüz də qəşən qızarır. Qəşən də sözdür, buna baxın. Bunun birini qoyun bulsun. Buna baxın. Nə qəşəndir. Nə gözəldir. Buna. Yedim. Çox dadlıdır. Xamayla laf qəşəndir. Xamayla da olar. Mən düşünürəm. Zövqə görə də. Zövqdür, yəni. Bəli. Zövqlər müxtəlifdir. İnsan var, deyir, acika ilə yiyərəm. Bəli. Acika ilə çox yiyənlər var bunun. Evdə özünüz hazırlaya bilərsiniz də, tamatlı su ilə açdınız. Biraz duz, biraz istiyot, biraz sarımsaq, biraz keşniş doğrasaz. Və salam. Tava qızdı ha, istəyirsən. Qız biraz da olsun. Biz göbələrlərimizi əlavə edirik bura. Salata lazımdır göbələk, biber, pomidor, toyuğun filesi didilmiş formada, yəni bişmiş didilmiş formada və qosta. İndi bilmirəm, mayonez və yaxud da bitki yağına istifadə edəcək, onu deyə bilmək. Bir də kök var burada. Bəli. Bunları da götürək, bunları da qızar da. Özümü gücünə saxlamışam burada. Neçəsi çıxdı? Çox önəyə bilərik o xanırdan. Yəni, iki nəfər üçün yetərlidir. Yetərlidir, bəli. Deyərdim, mən kömək eləyərdim. Nə bilim? Daha gecdir. Daha gecdir. Bunu da salata. Çiğ-çiğ, yoxsa necə? Yox. Bu, orada. Siz ona baxın. Yaxşı, baxıram. Mən də bunları doğrayım. Yağı çox az olmalıdır, hə, Gülər, bu göbələyin. Yəni, çox da pişirmirsiniz. Belə göbələkdən də heç narahat olmağa dəyməz. Bəzən insanların çoxsu göbələk yemirlər ki, ay zəhərlənmə filan, amma bunlar broiler göbələkləridir. Yəni, əgər marketdən alırsa, görürsünüz ki, ağ apaqdır, möhkəmdir, üstündə nəsə qara bir ləkəsi yoxdur, alın, yiyin. Narahatçılığa heç bir səbəb yoxdur. Əlavə eləyim bura biberi, yoxsa? Yox, bunu əlavə eləyək, kök biraz gec olur. Bunu əlavə eləyək, ona bərabər düşsün. Bu da burada. Yağ az olmadı. Yox, Ramaxam. Onun xodunu biraz çoxaldaq. Qapaq qoyaq bəlkə? Yox, qapaq lazım deyil. Dərəcəsi azdır, bundan az. Biraz çox istəyirəm, deyirəm elə. Dərəcəsini artıraq. Artırmaq lazımdır. Aha. Gələk bəlkə də biz birinci kökü qoyardı. Yox, narahat olmayın. Onlar ikisi də suyu çəkməlidir. Yəni az pişməlidir, belə başa düşdüm. Çox pişirmək lazım deyil. Xırtıltılı qalmalıdır. Aydındır. Ona görə deyirəm ki, sizə... Əsərdir, əsər. Bəli. Bunlar da pişir. Dadını görəcəksiniz, necə daxtıdır. Bəni boş qab götürək. Gətirin, gətirin.
başka da yuva koyarım. Aa, bunu axı biz duz əlavə eləmədik. Neye? Buna, göbələyinə kökə. Buna mən atmışam göbələyə, onu da atacağım, bəli. Hə, yaxşı. Sen onları ile güzel güzel düzürsen. Ondan eser alamet kalmayacak bir neçə dəqiqədən sonra. Özü əziyyətə vermə yani. Ay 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 ay. Bak. Mən burada işləndə əlimi mütləq yandırmalıyam da. Burada qızğın bir iş gedir. Ancaq səslərin ahəngi, salatın ingredientlərinin səsi bir tərəfdə, bol yağda pişən gürzənin səsi bir tərəfdə. Hə, Gülay xanım? Bəli, bəli, elədir. Gülay xanım fikri qalıb ki, bunu necə qəşəng düşsün, düşsün və bu yağımız da gəlsin. Nəsə əlavə eləmək lazımdır bura? Hı -hı. Yox, hələ o biraz da... Şey olsun, pişməli. Ona məkisini gürzənin yanına. Biz keçin gürzənin yanına. Çıxardım bunları. Görün, qızarıbsa çıxardım. Qızarıb, qızarıb. Çox... Qızarıbsa çıxardım. İstəyirsən, söndürüm altını. Aha, altını söndürün. Ona xan, bir dəqiqə. Yağımızı qoyaq yana. Yağı kəna. Aman, aman, yağ adamı yandırmasın. Yağdır, sütdür. Ələ düşdü, yananda çox pis incidir insanı, doğrudan da. Biz bura sumaq əlavə eləyəcəyik. Bu gürzədir. Bəli. Hələ salatımız hazırlanır, hələ sal. Salatımız hazırlansın. Gürzə mənə baxır, mən gürzəyə baxıram. Gürzə mənə baxır, mən gürzəyə baxıram. Gürzə mənə baxır. Mən artıq ona baxa bilmir. Yemək istəyirsiniz? Bəli, qısa aramız var. Özünü bitər saxlayacağım. Qısa aradan sonra qayıdırıq. Verişimizin sponsoru Azərduz. Mən sizə Azərduzun şüşə qablaşdırılmasından danışmaq istəyirəm. Qabın içərisinə kristal duzu əlavə edirsiniz. Bir çevrimlə yeməklərinizdə istifadə edirsiniz. Duz bitdikdə isə yenidən duzu bax bu qabın içərisinə əlavə edirsiniz. Azərduz. Sağlam nəsillər üçün. Qısa aradan sonra mətbəximizdəyik. Bəli, xəngəl. Gürzəmiz hazırdır. Aha. Bax, bu formada gürzəmiz təqdim Bəli. Oldu. İcazənizlə birinin dadına mən baxam. Baxa bilərsiniz. Belə. Aha. Biz də salatımızı artıq hazırladıq. Nuş olsun sizə. Bizim, bax. Burada göstərirsiniz, mən isti-isti pomidorları buna qatıram ki, pomidorlar da öz xodunda, onun içərisində hazır olsun. Tələsməyə gülər qalın. Yox, tələsmirəm. Yəni ki, buna lazımdır ki, isti-isti onu qatmaq. Ki, o istədiyimiz nəticəni ala bilək. Superdir, gürzə superdir. Aha, elə inşallah ki, salatımızdan da. İndi nə qatırıq? Biz burada doğrayacaq. Nəyi? Qozu. Qoz dənavə eləyəcək, ona görə xurama xan qozumuz var, mayonezimiz var, ona qatmalı. Mənə xüsusi, yenə də, siz bunu bəkir, əmə xayiş edəm. Yox, yox, xayiş edəm, elə xırda işlər mənlik deyil. Mən səbirsiz bir insanam. Qəşən blenderimiz var idi. Yox, blender də lazım deyil bu. Bu, elə az bir böyük-böyük olmalıdır ki, qozun ləzzətini, dadını biz orada hiss eləyək. Blenderli olsaydı, deyərdim. Yox, blenderdə lazım olmadı. Blender lazım olsaydı, istifadə eləyəcəkdim. Qozun ləpəsini görürsünüz, çox xırda eləmirik. Normalda belə qalır. Və bura əlavə eləyirik indi toyuq döşətimizi. İsti... Heç nə, soyuqdur bu da, qatışır bir-birinə. Yəni, isti yemək kimi təqdim olunur bu, yoxsa? Yox, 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 soyur da, bunlar soyuq vəziyyətdədir. İnanın, bunlar hamısı, bax, belə bir vəziyyətdə qatıldıqca bu soyur.
soyuq halını alır. İndi biz bu danışa-danışa duzun istiotunu vururuq. Aha. Aha, sonra? Bəs özü də soyuyur. Sonra biz ona əlavə eləyəcəyik. Aha. Mayonezimizi. Gəl tərkibini bir də deyək Gülər. Tərkibində kök var, pomidor var, yəni nə formada necə elədi? Hamısını nazik uzun formada, göbələyi də 4 yerə bölüb doğramaq lazımdır. Çox da böyük olmamalıdır. Gördünüz ki, yağsız, çox cüzi yağ atdıq ora, bir xorək qaşığının yarısı qədər. Və biz bunu tavada elə bilin ki, kebab kimi elədik. Hər bir şeyi, biberi, kökü, pomidoru sonda vurdum. Bir də deməli kök, biber burada bişdi, bir də göbələk. Üçü bir arada yavaş-yavaş hissə-hissə hazır oldu, suyu çəkildi. Biz onu közləmə elədik elə bil. Tökdük bura, sonda isti-isti üzərinə də pomidoru orada bişirmədik ki, çox şey olar. Bu isti onu artıq bişirdi. Sonra toyuğu suda deməli bişirdi, üzərinə duz, istiot əlavə elədi. Hazır olduqdan sonra ditdi, tökdük salatımızın üzərinə. Salatımızın üzərinə tökəndən sonra indi biraz gözləyirik ki, salatımız soyusun. Artıq baxın, soyudu. Çünki bunlar soyuq vəziyyətdə olduğuna görə tez soyudu. Biz indi burada xüsusi torbada mayonezlə xamanı qarışdırmışam. Aha. Mən bunu... Mayonezlə xama qarışığı ümumiyyətlə fərqli olur, daxtı olur. Bəli, daxtı olur. Nəinki tək mayonez, tək xama. Mayonez xama əladır bir yerdə. Bu da gözəl bir dadlı salat alınır burada. Qozu əlavə eləmədik. Qozu sonda. Qoy biraz bunu qarışdırın. İndi biz bunu bir dənə qaba yığacam. Və qozu da onun üzərinə qoyacam. Bu bizim qabımız, buyur. Bunu qab qoyuruq ortaya. Qarışımı yığırıq bura. Bəs salam. Hazır. Tez başa gələn bir salat oldu bu. Çox da dadlıdır. İnanıram. Çünki toyuğun döşəti və kebab kimi elədiyimiz tərəvəzlər bunun üzərinə qarışdırdıq. Bu da bizim salatımız, hörmətli tamaşaçılar. Son olaraq qoz ləpəsini. Çox da xırda yox, böyük də yox. Bax, belə bıçaqla doğradıq. İndi onu əlavə edirik, bax, belə üzərinə. Bu salat da fərqli, ləzzətli bir salatdır. İstəyirəm, gürzəyə qayıdaq, gürzənin xəmirini bir də deyək tamaşaçılara. Gürzənin xəmirinə, deməli, bir yumurta vururuq. Un, yumurta, duz, şəkər tozu, duru yağ. Bununla xəmir yoğururuq, bərk xəmir yoğururuq və onu ilə də qoyuruq qalır, xəmir özünü tutur, sonra yayırıq. İçərisində ətidir, soğandır, duzdur, yoxdur, istəsəz quyruq qata bilərsiniz. Sumaq vura bilərsiniz. İçərisində qoyursunuz, bükürsünüz, bol yağda, dərin qazanda və ensiz qazanda pişirirsiniz. Hə, bu da bizim salatımız və gürzəmiz bugün üçün, hörmətli dadlı tamaşaçıları. Bizi izləməkdə davam edin, yəni hər şənbə günü mütləq saat 12-də baxın dadlıya, çünki dadlı yeməklər buradadır. Deyirəm Gülər, sənə də təşəkkür edirəm. Amma mətbəximiz yaman, yağ, filan, düz deyək mətbəxtdir, iş varsa deməli bu da var. Gəl, belə eləyək. Biz o gürzəni qoyaq bir kənara, mətbəxi bir səliqəyə salaq. Ondan sonra rahat bacı-bacı baş-başa verək, o gürzədən yeyə salatdan dadaq. Necə məsləhətdir? Biz gedirik. Gələn şənbə gəlmək üçün. Bugünlük isə hələlik. Xüsusi sponsor: West Mətbəx və Məişət Avadanlıqları. Sponsor: Azərdoz.